Çok sağ ol deyirəm ki, məni dəvət eləmişsiniz. Bugün mən Big Az saytını izləyirəm və mən həmişə demişəm ki, Big Az'da profesional jurnalistlər işləyir, zəng eləyirlər, bizlə görüşürlər və bizi verilişə dəvət eləyirlər. O birisi saytlara nisbətən, məsəl üçün, sən verilişdə nəsə dedin, o sadan götürürlər, kəsirlər, doğrayırlar, qoyurlar. Bu profesionalizm deyil. Profesionalizm Big Az'dadır ki, siz zəng eləmişsiniz, biz görüşmüşük, məni dəvət eləmişsiniz, mən də gəlirəm bura və nə deyəcəm, hər bir sözə cavab verirəm və bunu bizim tamaşaçılarımız görüb eşidəcək. Bir xatirə qaldı səndən, gözümdə yaş saçımda dən, gecələr zülmətə döndü, nə günüm gün o gedəndən. Bir xatirə qaldı səndən, gözümdə yaş saçımda dən, gecələr bəğdər oxuyurdu, zülmətə döndü, nə günüm gün o gedəndən. Çox sağ ol, mən həmişə razı olmuşam profesional insanlarla görüşmək, onlara müsahibə verməyə və tək ki, bütün saytlar sizin kimi ol, yoxsa ki, sabah gəldim, o mənim bu çıxışımı götürəcək hansısa bir sayt, kəsib doğrayacaq orada, məsəl üçün, kəsib doğrayacaq, qoyacaq ora, bir dənə də başlıq qoyacaq, oradan da cəmaat başlayacaq, heç oxumadan yazmağa, ayıb olsun sizə. Siz də Big Az kimi zəng eləyin, nömrə yoxdur, tapın, axtarın, zəng eləyin, dəvət eləyin müğənnini, o da gəlsin sizə intervyu versin. Belə şeylər eləmək, ucuz tutmayın. Ona görə Big Az'ın adı var. Sizin yox.